Azərbaycan Respublikasının Müdafiə Nazirliyi ələ keçirilən düşmən qənimətlərinin video görüntülərini yayıb. Həmin videolarda Azərbaycan əskərləri tərəfindən işğal edilmiş Azərbaycan torpaqlarında erməni əskərləri tərəfindən qoyulub qaçılan hərbi texnika və avtomobillər, artilleriya və toplar, müxtəlif növ silah, sursat anbarı, güllələr, ağır mərmilər və sığınacaqlarda olan fərqli hərbi ləvazimatlar əskərlərə keçirib və sığınacaqda olan hərbi ləvazimatlar ələ keçirilib. Həmin görüntüləri sizə təqdim edirik.